Mayın 11-i akşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Dövlət sərhədinin Basarkeçər rayonunun Əzizli və Yuxarı Şorta yaşayış məntəqələri istiqamətində yerləşən mövqeylərdən Kəlbəcər rayonunun Yuxarı Ayrım və Zəylik yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Unikalan Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.